Peşə sağlamlığı və əməyin təhlükəsizliyi hər zaman istənilən təşkilatın vacib aspekti olmuşdur. İşimizi təhlükəsiz idarə etmək üçün mənəvi, hüquqi və maliyyə səbəblərimiz var. Lakin gündəlik iş tələbatları arasında bütün bunları bir araya gətirmək bəzən çox çətin olur. O zaman çıxış yolu nədir? İşdə sağlamlıq və təhlükəsizliyi necə daha yaxşı idarə edə bilərik? Hər vaxtınız xeyir, mən Anar Məlikov. Sətən və keyfiyyət üzrə müxtəlif sənaye sahələrində 25 ildən artıq təcrübəm var və Beynəlxalq AYOŞ İRİZM İNİSTUTLARının həqiqi üzvüyəm. Əminliklə deyə bilərəm ki, ISO 45001 standartı yüksək peşə sağlamlığı və əməyin təhlükəsizliyi standartlarına nail olmaq üçün və təşkilatları idarə etmək üçün meyarlar təyin edən və əməyin sağlamlığı və təhlükəsizliyi idarə etmə sistemlərinin yaradılmasının başlıca həlli yoludur. ISO 45001 əsasları kursu İRİZM tərəfindən akreditasiya olunmuş və eyni zamanda peşə sağlamlığı və əməyin təhlükəsizliyi üzrə City & Guilds MV2 3-cü səviyyə kvalifikasiyasının bilik bazasıdır. Bu kursda mən ISO 45001 standartının tələbləri haqqında dərin məlumatlılığı təmin edəcəyəm və ən əsası sizinlə onun reallıqda necə işlədiyinə dair təcrübəmi bölüşəcəyəm. Peşə sağlamlığı və əməyin təhlükəsizliyinin idarə edilməsinin hər hansı hissəsində iştirak edən hər kəs bu kursdan faydalana bilər. Kursa qoşulmadan öncə daha ətraflı məlumat üçün ödənişsiz giriş dərsini nəzərdən keçirə bilərsiniz.